Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ Hərbi Dəniz Qüvvələrinin keçmiş əskəri Daniel Swift yanvarın 18-də Ukraynada döyüş zamanı həlak olub. Oxu24.com xəbər verir ki, bu barədə ABŞ Hərbi Dəniz Qüvvələrinin nümayəndəsinə istinadən CNN məlumat yayıb. Swift 2005-ci ildə siyahlara qoşulub və İraq və Əfqanistanda xidmət edib. 2019-cu ildə o ABŞ ordusuna gedib. ABŞ Hərbi Dəniz Qüvvələrinin nümayəndəsi bildirib ki, Swift'in Ukraynaya necə düşdüyü barədə məlumatı yoxdur. Swift döyüşlərdə Ukrayna qüvvələrinin tərəfində iştirak edib. Amerika hakimiyyətinin nümayəndələri şəxsi məlumatların məxfiliyi səbəbindən onun ölüm yeri və şəraiti barədə məlumat verməyib.